Yaşı heç biri ilə olmayan, cən ölülərdən yaradılmış rayonun özün müdafiə batalyonuna vətənpərvər oğulların axını çox sürətlə davam edirdi. Az vaxt ərzində batalyonda 400 nəfərdən çox intiqam almağa hazır olan vətən oğulları toplanaraq öz hərbi təcrübələrini artırmaqda idilər. İndi onlar rayon əhalisinin şəxsi vəsaitləri hesabına alınmış qrad qurğularından, toplardan, minamyotlardan, qranat atan aqezlərdən Avtomat və plenyotlardan peşəkarlar şimril istifadə edə bilirdilər. Hər gedən döyüşlərdə daha da təcrübələnir, mətənləşirdilər. Vətənin bu ağrı çağında respublikanın ali və ixtisas məktəblərində oxuyan Şəlbəcərlı gənclərin ərizə yazıb döyüş meydanlarına cəlməsi respublikanın başqa sərhədiyanı rayonlarının gənclərini də ruhlandırmışdı. Onlar da öz doğulduqları yurdu, doğma Azərbaycanını qorumaq üçün O xuduqları tədris müəssisələrinin rektorlarının adına ərizələr yazıb icazə alır, yaradılmış özünü müdafiə dəstələrinə qoşularaq bu düşmənə qarşı, düşmənə qarşı silah asarlırdılar. Bədən tərbiyəsi və idman institutunun 2-ci kurs tələbəsi Adil Əliyev oğlu da belə vətənpərvər gənclərdən biri idi. Xarici görkəmindən Brusiliyə oxşadığından müdafiə taborunda döyüşçüləri ona Yapon adı ləqəbi qoyublar. O batalyona gəldikdən sonra cəng əsgərləri arasında böyük canlanma yaranmışdı. Səhər saat 6-da yuxudan doğan əsgərlər komanda ilə sıraya düzünüb, Azərbaycan himnini oxuyur, idmanla məşğul olur, yuyunur, birlikdə səhər yeməyinə gedir, komandirlərin əmrinə uyğun hərbi vəzifələrinin yerinə yetirməyə təyinat məntəqələrinə gedirdilər. Günün üzündə buluddan əsar əlaməti yox idi. Hələ mal qoyun çeşidə getməmin dağların arxasından şəfəklərini hər bir tərəfə saçmaq istəyən günəşin üstü nəfəsi adamı vururdu. Bu gün istə olacaqdı. Saçlarını boynunun arxasından dəstəyib sancaqlanmış bu uzun saç qara göz, ağ bəniz qız yamanca narahat görünürdü. O inəyi sağa-sağa, cəh sağa, cəhə sola baxır, narahatlığını açıq-açıq hiss edirdi. Maral inəyi sağan Xədicənanın gözü qızını aldığından o da qızını gözündən qoymurdu. Axırda dözməyən Xədicəna. Ağız mətanət, nə oyan bu yana boylanırsan. İnək təpişlə sərnicini bax bu suatı aşıracaq deyəsən ağlın başında cəm deyil. Aşırmaz ayana, çıxıram. Eləsən də hər şeyə bir söz qoyursan. Belə inək südünü vermək istəmir. Neynim? Danası böyükdür də, oxşasana. Mətanət ahəstə ahəstə inəyə oxşamağa başladı. Ana bala sağını qurtarıb dana bucuğunu yerbəy yerlədildilər. Xədicə xala inəkləri bu yerə hələ tərleləməmiş oğlu Bəhruzun qabağına qatıb tərəzi daşına tərəf aparmağa tapşırdı. Təzə sağılmış südü ocağın üstünə qoyan Xədicə xala ocağı alovlandırmaq üçün əvvəlcə tüstülənən kösəvləri başbaşa qoydu. Sonra da üfürdü. Ocaq azca alov alanda tumanın ətəyi ilə 5-10 dəfə yellədi. Yaş odunlar qurmuş sözsöpün, quru cərmənin hesabına tüstülənə, tüstülənə yanmağa başladı. Süt çəkən maşını qurlaşdıran mətanət ocağın üstündəki süd tökülmüş iri qazana barmağını tez-tez salıb istiliyini yoxluyurdu. Biraz keçmiş ocağın üstündəki irimiz qazanı təcəssə yerə qoydu. Bunu görən Xədicə xala ona qışqırdı. Bo, yağız, ayağına söymüş. O boyda qazanı niyə təcəssə götürsən? Böyrəyin uzandaxı. Hazmən burada yoxammı? Başıma xeyr, daha səninə sözüm yoxdur. Götürdüm də, heç nə olmaz. Canım kimlən artıq də ki, gündə bir yaralı gəlir. Kim də az yaralı. Poçta işləyən Camal Əmini gördüm. Televiziya vəşqasına gedirdi. O Pəri xalanın əri Məhəmməd müəllimə deyirdi ki, Ülfətlə Ələşkər Əminci ilə gələn o uzun oğlan Fazil ağır yaralanıbdı. Şülfüqarlı xəstəxanasına gətiriblər. Voy, abalam, Allah qıymasın. Allahın özünün zəhməti gəlsin. O paşarın şofürü Qaraçanlı Yusufun oğludur. Şirvəmiz Umudəminin nəvəsidir. Anası Əntiqə hələ eşitməz. Anası olsun abala. Onlar Qoçaq cəmaətində. Kürdəoğlu Məhəmmədin döldəşindəndlər. Hə, hə, hə. Yoldaşını da tanıyırsan. Novruz bayramında o Şəläşbəramiç ilə bir balaca uşaqla gəlmişdi. Adı da Maral idi. Hə, da düz tanıyıram. Üçdə balaca uşağı var. Oğlunun adı İntiqamdır. Allah bu müharibəni salanların evini yıxsan. Erməniyə min lənət olsun. 50-60 ildən bir tutmaları tutur. Qırılırlar, bir də, bir də, bir də. Şüşələri çətilmişlər, əl çəkmillər, ki, çəkmirlər. Xədicə xala danışdı da, Mətanətin fikri tam uzaqlarda idi. O, ülfət haqqında düşünür, ülfətin ona verdiyi əl parçası boydadı ki, çağızdə yazılmış "Məni gözlə" kəlməsini beynində sap sürür edirdi. Mətanət orta məktəbi yenicə bitirmişdi. Həkim olmaq istəyirdi. Dağanın anasına kömək etməyə gəlmiş olsa da, ümuman verəcəyi kitablarla gətirmişdi. İş üçünü yer-bəyərlətdikdən sonra saatlarla oxuyur, yazır, əlavə dəs vəsaitlərindən də istifadə edirdi. Orta məktəbi əla qiymətlərlə qurtaran bu qızın ali məktəbə qəbul olacağına onu tanıyan müəllimləri şüphe etmirdilər. Necəb müəllim onu kimiyə gətirəcək? Səyare müəllimə biolog, həkim, Əmnə müəllimə riyaziatiçi, Mirvəy müəllimə təbiət coğrafiya müəllimə. Əhməd məalim ingilis dili müəllimi kimi görmək istəyirdi. Məhşəm yağış yağdıqdan sonra buludlar yüşünü yerə qoyduğundan günəş tez-tez görünərək torpağı qızdırırdı. Dərələrdən qalxan ilan kimi dağbeli sürünən duman dəli dağa tərəf səmt almışdı. Quşların səsi ətrafı götürmüş və o özünə məxsus bir sözünü elə hey dayanmadan təkrarlamaqda idi. Yanan yağışdan sonra tutqun çay göyünə gedirdi. Məzracına sığmırdı. Yəqin ki, dünən gecə çayın başladığı dağlara xeyli yağışmış, həm də dağlardakı son qarlar dəriyirdi. Də Yaxşı ki körpülər salamat qalmış, qayalar uçub yolları bağlamamışdı. Təcili yardım maşının sürücüsü köçəri daim çalışırdı ki, maşının təkərləri su dolmuş çalalara düşməsin. Axır ki, Oaz tuneli keçib, İsti Usu Bərdə magistral avtomobil yoluna çıxdı. Sürətini artırdı. Heç saat 11-in yarısı olmamışdı ki, xəstəni şəhər xəstəxanasına çatdırdı. Ülfətün Çöməy ilə tibbçiləri yaralı Fazili xərəkdə birbaşa əməliyyat otağına apardılar. Ülfət bəş sarsılmışdı. O Fazilin vəziyyətini gördüyündən ümidini itirmişdi. 2 saatda yaxın idi ki, xəstəxananın həyatında varcəl edirdi. Otura bilmirdi. Siqaret çəkməyəlmasa da, bu anlar o siqareti siqaretəcə almışdı. Çox yaralıları həyata qaytarmış qızıl barmaq cərrah Əli İsmailovla, cərrah Vaqif Qərimov fəzlin üzərində əməliyyat aparırdılar. Çökmüş sakitliyə tibbadçısı Manyanın sterilizatora atdığı qayçının, bıçağın səsi pozurdu cüllə hərəkət edən olduğundan bədənin sağ tərəfindən ağciyəri qidalandıran qan damarının bir neçə millimetrliyindən keçməklə ağciyərin az bir hissəsini də sıradan çıxarmışdı. Cərrahiyyə otağında lazımi avadanlıqlar, alətlər tam olmasa da, hamı, hətta əli ilə vaqifün cərrah yoldaşları da inanırdılar ki, əməliyyat uğurla keçəcək. Bu cütlük hər sətin işin ötəsindən həmişə layiqincə gəlirdilər. Xəstəyə olan cərrahi müdaxilə, qüllə çıxarılmasından və daxili aparılan əməliyyatdan sonra demək olar ki, qurtulmuşdu. Həşim Vaqib son tikişləri qoyurdu. Xəstə cərrahi otağından reanimasiya şörbəsinə aparıldı. Təzəcə yunmuş cərrahlar həkimlərə məxsus otaqda oturub dincələrini alırdılar. Əli həkim kresloda yarım uzanaqlı gözlərini yumub başını arxaya azacıq əymiş halda sancı möcüzü vururdu. Oma heçcəs bilmirdi ki, o əməliyyatın gedişini bir daha gözünün önünə gətirir, yaddan çıxası elə bir şeyin qalmadığını yəqinləşdirirdi. O gözləri yumlu halda həkim Vaqifə. Çox sağlam oğlan imiş. Bir o qədər qan itirsən, ciyərin parçalana, amma dözə biləsən, ölmək kimi qalib gələsən. Çox dözümlü imiş. İnanıram ki, tezdə sağalacaq. Yaranı bal yaxşı dezinfeksiya edibmiş, deyən Vaqif həkim astadan dilləndi. Araya xeyli suçu çökmüşdü. Vaqif Həkim başqa xəstələrin palatalarına getdiyindən cərrah Əli tək qalmışdı. O gözlərini yumlu halda yenə nə isə düşünür, ara bir də dodaq altı nə isə pıçıldayırdı. Gülfətin həkimlər otağına gəlişini Həkim Əli bilmədi. O öz dünyasında idi. Bunu hiss edən Gülfət astadan boğazını artladı. Həkim, bağışlayın, narahat edirəm dedi. Həkim gözlərini açıb qətlən üzətdi. Lal din məzbaxışlarla Ülfətə baxdı. Ülfət qadası əlimizdən gələni etdi. Hər şey Allahın əlindədir. Bircə onu bilirəm ki, çox möhkəm, dyanətli Həkim, o bir batalyon düşməni öz yuvasında axırına çıxıb. Qoymayın onu. O sözünün axırını deyə bilmədi. Qəhər onu boğurdu. Gözlərinin yaşını gizlətsə də daxilindən axanları gizlədə bilmirdi. Xırıltılı səslə qoymayın ölməyə. Qoymayın dedi ülfət azizəm bu gecə gözləyək sabah hər şeyi sənə deyəcəm bu elə bir cüllədir ki özün bilirsən bir yerdə durmur dağıdır tarimar edir o fazilin bədənindən çıxartdığı cüllənin ülfəti uzatdı ülfət həkimən daha heç bir başqa söz deyə bilməyib cüllə əlində qəmkədər içində otaqdan çıxdı təzə təşkil olunmuş batalyon komandiri asif süleymanovun diçür zəyli qaraqaya söyüdlü taxtabaşı çıraqlı Ağdaban zəstavalarının komandirlərini çağırtdırmış, onlara verilmiş tapşırıqlarını, icra vəziyyəti barədə məlumatlarını dinlədikdən sonra yeni göstərişlər verə-verə xəritə üzərində karandaşla solğun kvadratlar çəkib hər zəstavanın tapşırıqlarını verirdi. Komandirin yanındakı digər zabitlər də ara bil müdaxilə edir, hər bir zəstavanın komandirləri çatışmazlıqları açıq göstərirdilər. Zabitləri və zəstava komandirlərini dinləyən batalyon komandiri də qeydiyyatlar aparır, arada suallar verirdi. Vəziyyəti öyrəndikdən sonra o, yığıncağı yekunlaşdırarkən onlara son sözünü dedi. Yoldaş komandirlər, kəşfiyyatın verdiyi məlumata görə ermənilər çapar kənd istiqamətindən mövqelərimizə əsasən Ağdaman kəndinə sərəştərə hücum hazırlayırlar. Amma onlar son günlər heç bir həyəcanlandırıcı iş görməməyərək bizim diqqətimizi yayındırmaq üçün Qaraqaya zəylik Yellicə zəstavalar ətrafında ordu topladıqlarını nümayiş etdirirlər. Biz bu gün bütün zəstavaları möhkəmləndirməklə bərabər gizli şəkildə haisiz, küysüz minamyotları, qıratların bir neçəsini ehtiyatdan götürüb Ağdabandakı əsas mövqelərimizdə bir neçə minamyotu da otaq qayadan yuxarıda yerləşdirməliyik ki, bu ərazini tam nəzarətdə saxlayaq. Əlavə olaraq yaxşı silahlanmış 15-20 nəfər döyüşçünü də bu gündən tam məxfi şəkildə yanaşaq istiqamətindən Ağdaban kəndinin başının üstünə çıxartmalıyıq. Ona görə də burdakı hər bir zastava komandiri, hər bir hərbiçi öz işini bilməlidir. Askərlərin ərzaq, silah-sursat təminatının Firudun Mehdiyev başçılığı ilə cavabdehdir. Başleytenant Vəruz Əlişov dəstəyə rəhbərlik edəcək. Ona şəməhcilər başleytenant Zahid Hüseynov bir də Adil Abdullayev olacaq. Tahir Mehdiyev qərəjaq rəisi kimi sərhədlərimizdəki zastavalar arası və zastavaların komandanlıqla olan əlaqəsinin təşkilinə hər bir cavabdeh şəxsin məsuliyyətini artırmalıdır. Düşmənə layiqli dərs verilməsini təmin etmək məqsədi ilə hər bir zastavanın tam döyüş halına gətirilməsini düşmənə hiss etdirmədən təmin etməlidir. Onun köməkçisi isə Hikmət Verdiyev olacaq. Yoldaş Mehdiyev Qarancah rəisi üçün hücum planını hazırlayarkən kəşfiyyatçıların son məlumatlarını nəzərə alın. Oldu yoldaş Süleymanov. Yoldaş Fürudun Mehdiyev, təyyarə pilotlarının dayaqlar üzərində quraşdırılması nə yerdədir? Cənab Süleymanım, dördü hazırdır. Qalanlarını da dumanla əvəz düzəldirdilər. Ələsgər Qurbanov seyirdə dəyişiklik etdiyindən biraz gecidirik. Tələstirin. Şeyfiyyət yadınızdan çıxmasın. Əlişər Qurbanova deyim ki, əvvəlki hazırlanmış silahlara da diqqət yetirsin. Etdiyi yeniliklər barədə Müdafiə Nazirliyinə məlumat da hazırlayın. Cənab Süleymanov, Əlişər Qurbanovla Əvaz özlərindən bir top ijad ediblər. İstidir, onu da bir sınaqdan keçirək. O nəciz topdur. O da Qurbanovun məhsuludur. Bu işə Nəymət müəllim də cəlb ediblər. Əkin traktorunun çutan qoşğusunun üstünə yığılıb. Oldu. Təcrübədən keçirəndə mənə də bildirin. Amma eləsinlər ki, öz başlarının üstündə partlamasın. Nə qədər istəsələr şərait yaradın yeniliklər üçün. Oldu, partlama yeniliklər olacaq. Hamı gülüşdü. Məndə sualı olan yoxdur ki, kimin sualı, problemi varsa qalıb deyə bilər. Hamı kabinetdən çıxdı. Süleymanov, Tahir Mehdiyev, Feyruzalışov, Aşib Mirzayev, taxtabaşı zəstəvasının komandiri, Hacı Cəlilov, Ağdaban zəstəvasının komandiri. Qulu Qurbanov, Sələktəz zastavasının komandiri Yunus müəllimə oturmalarını əl ilə işarə etdi. Onlarla 15 dəqiqə xəritə üzərində müzakirələr apardı və fərdi qaydada hər birinə əlavə təşriflər verə-verə sabah görəcək işləri barədə şahsən onun özünə zastavalardan zəng vurmaq əmrini verdi. Komandirlər oldu deyib içərədən çıxdılar. Süleymanovun yanında batalyonun zabitlərindən Tahir və Firudin Mehdiyevlər Hüseyn Əliyev və Xalid Hümbətov qalmışdılar. Komandir Süleymanov onlara. Yoldaş Sabitlər, Ülfət Kərimov və Fazil Hüseynov gördükləri işlərlə kəşfiyəçi adlarını bir daha ucalda bildilər. Sad heç bir fazil yaralanıb. Gördükləri işlər barədə məlumat vermək üçün Ülfət gəlib. Ona görə də sizi saxladım. Ülfəti dinləyək. Onun məlumatları ikinci gündən sonrakı işlər üçün çox gərəkli idi. Yaxşı, olar, canam komander. Dinləyək. Tahir Meytiev dilləndi. Suleymanov stola bəlkədilmiş düyməni basdı. Növbətçi əsgər içəri girib, "Hərbi qaydada eştraq yoldaş komander." deyəndə Ülfət Qarımov gəlsin əmrini aldı. Ülfət içəriyə girib, əsl hərbçilər kimi farağat dayanaraq, "Gördüyümüz işlər barədə icazənizlə məlumat verməyə gəlmişəm." deyərək əlini alnına qaldırmış vəziyyətdən raport verdi. "Oldu." deyən Suleymanov Ülfətə tərəf gəldi, əl verib onun əlini möhkəmcə sıxdı. İçərədəkilər də əl uzadıb ülfətlə görüşdilər. Süleymanov onun oturması üçün yer göstərdi. Özü də masanın arxasına keçə-keçə ülfət Kərimov silahdaşı Fazil Hüseynovla birlikdə sizə dediyim kimi tapşırığı yerinə yetirərək düşmənə çox böyük itkilər verdiklərindən ermənilər üsçüllük matəm elan ediblər. Amma radioda, televiziyada bildirirlər ki, faciəni yaradan səbəb qanacaq çənlərini ildırım vurması olub. Mancə elə-belə bilsələr daha yaxşıdır. Kəşfiyyatçılara görə sayıqlıqlarını artırmazlar. O Ülfətə baxıb üzünün ifadəsi ilə gülümsədi. Ülfət çöldürcüləri işləri, Erməni ordusundakı boşluqlar barədə ətraflı məlumat verdi. Əlavə olaraq bildirdi ki, o yenə düşmən mövqelərinə getmək üçün komandirdən əmr gözləyir. Komandir isə o sonrakı işdir. Ona baxarıq. İndi isə getdikcə Mən həkimə zəng vurmuşdum. Həkim bildirdi ki, Fazilənin vəziyyəti barədə o bizə gətib fikrini sabahtəyəcək. Cerrah Əli mənə də elə dedi. Ülfət dilləndi. Ülfət, Tahir Mehdyyev səninlə söhbət edəcək. Ermənlərin qoşun birləşmələri, silah sursatlar, yemək içməkləri, əfval-ruhiyyələri barədə ətraflı məlumat ver. Məlumatların gələcək planlarımız üçün çox vacibdir. Səlisçi yadından heç nə çıxmasın. Dəqiq olsun. Oldu komandir. Başqa sözün yoxdursa, gedib dincələ bilərsən yorgunluğun canından çıxanda gələrsən. Mülfəçovollaşıb komandirin kabinetindən çıxdıqdan sonra içəridəkilər də işlərini yekunlaşdırıb çıxdılar. Asif Süleymanov başını əlləri arasına alıb qarşıdurmanın baş vermə səbəblərini, rusların dönüş çıxmasını, ermənlərin iküzlüyünü, əgər müharibə kritik hal alarsa, onlara havadarlıq edən ruslara qarşı müsəlman dövlətlərinin, xüsusilə Türkiyə, İran, İraqın Orta Asiya respublikalarının tutacaqları mövqelər barədə düşünürdü. İçəri girmiş növbətçi əsgər Müdafiə Nazirliyindən zəng vurulduğunu bildirəndə Suleymanov kürsüdən ayrıldı. O, əlindəki siqareti kül qabına qoyub növbətçiyə "Gedə bilərsən" deyib telefonun trubkasını qaldırdı. Komandir Əsib Suleymanov, "Sizi eşidir. Cənab Suleymanov, sizinlə danışan Nazirliyin Məlumatlar şöbəsinin müdürü Əmirovdur. Vəziyyət necədir? Hələ işpisdir?" Amma gerginlik bütün sərhəd boyluğu ilə artıbdı. Ermənlərin hücum etmə ehtimalı var. Əsasən də Ağdaban və Cələkdar istiqamətindən. Biz də əlimizdən gələni edirik. Onları müdafiə ilə yox, hücumla qarşılayacağıq. Elə bucür yanlış fikirdəsiniz ki, Ermənistanın Müdafiə Naziri bizim nazirə zənc vurub. Vənçdə törədilən hadisəni Azərbaycan kəşfiyyatçılarının törətdiklərini bildirib. Sizincilər ediblər, cəran fazırı bilmək istəyir. Suleymanov da çəkinmədin. Bəli, bizimkilər ediblər. Özü də çox bir işlər görüblər. Xeyli əsgər qırıblar. Top, tank yandırıblar. Silah-sursat anbarını, yanıcıq sənələrini partlatdılar. Cənab Suleymanov, axı Ermənistan Müdafiə Naziri bizim nazirə bildirib ki, müharibə etmək istəmirlər. Yerli əhalidən silahları toplamaq, təxribatların qarşısını almaq məqsədi ilə qoşun yaradıblar. Bir-iki ara qızışdıranlar olubdu ki, onların da haqqında ciddi tədbirlər görüblər. Siz tutqunuz işlərlə müharibəni qızışdırırsınız. İki tarixi dost, qardaş arasında yeni bir düşmənçilik yaradırsınız. Necə-necə nə dediniz? Sizin heç cəbhədən xəbəriniz varmı? Bu məlumatları sizə kim verib? Ermənlilər ordularını rusların köməyi ilə möhkəmlədir, zastavalarında şəraiti yaxşılaşdırır, yaxşı yedirdir, geyindirir, yaxşı da silahlandırır. Bəs biz nə edirik? Canımızı, qanımızı hesabına sərhədləri qoruyuruq. Bu sonuncu qiymətimizdirsə, daha mənim sizə sözüm yoxdur. Amma onu bilin ki, Kəlbəzərin öz müdafiə dəstələri vətənin sərhədlərini qoruyur və qoruyacaqlar. Heç bir köməyinizə də ümid bəsləmirik. Siz səf edirsiniz. Komandanlıq var. Sizə özbaşınalıq edərək komandanlıqla razılaşmadan bildiyinizi etmisiniz. Cavab verməli olacaqsınız. Çox yaxşı. Cavab verməyə mən hazıram. İçəciq bundan əvvəl aldığımız məlumata görə Ermənilər Ağdərə rayonunun Həsədns və Körpü yaşayış məntəqələri süqamətindən bizim Ağdaban kəndinə hücum planlaşdırıb. Nə edək? Mövqelərimizdən geri mi çəkələr? Yollardan minalarımızı təmizləyək. Az panika qaldırın. Az panika qaldırın. Ermənilər bizimlə sülh yaratmaq istəyirlər. Siz isə başa düşmək istəmirsiniz. Yerində ol. 10 dəqiqədən sonra sələzənç buracağam. Komandir dəstəyi telefon üstünə qoyub əsəbi-əsəbi siqaretini yandırdı. Darin bir qulnam vurub tüstüsünü yerlərinə çəkdi. Geri qayıdan tüstü burununun iki deşiyindən paramos tüstüsü kimi sürətlə çıxıb havaya yayıldı. Yerində duruş gətirə bilmədiyindən meşəyə tərəf açılan pəncərənin qarşısında durub öz-özünə "bi qeyrətlər, şərəfsizliklər, satqınlar" deyə-deyə yumruğunu tez-tez yuvaraçırdı. Bir saatdan 10 dəqiqə keçməmişdi ki, telefon zəng çaldı. Süleymanov dəstəyi götürdü. "Eşidirəm" dedi. Senç front müdafiə nazirinin köməksüsü Müslümov idi. Kapitan Süleymanovdur. Necəsiz? İşlərinə yerdadı. Hələlik vəhalamızda elə bir dəyişiklik yoxdur. Köməyəniz olsa lap yaxşı olar. İnşallah yaxşı olar. Komandir, trubkada olun. Nazir sizinlə danışacaq. Süleymanov telefon qulağında nəfəsini çəkmədən gözləyirdi. Aradan yarım dəqiqə keçmişdi ki, trubkadan zəif bir səs gəldi. Asif. Ənsalı hərbi istanenin komandiri Kapitan Asif Süleymanov sizi dinləyir, cənab Nazir. Sizə kim icazə verib ki, nazirlikdə heç kəsin xəbəri olmadan pozucu hərəkətlər edəsiniz? Cənab Nazir. Dayanırız başonalığına. Nazirliyin icazəsi olmadan heç bir tədbirə ləhatma. Bir neçə günə nazirlikçilərindən yanında olacaq. Onları gözlə. Baş üstə. Telefon yerə qoyulduğundan Səymanovun əlindəki telefon dəstəyindən yalnız bu səslər eşidildi.